Aslında vatanı dikkatle ekrana bir şey verin. Birisi de ister adar astra, ister ne bileyim bu çamuran astranlığı, ister yalan tabi atabıranlar, Elçin Aloğlu ve başkaları. Vaktiyle Arafat'ın ne bileyim öpüşmeyi, demeyi ki biz Ermenilerin kardeşi neyi, bence bununla da Ermenistan'a destek vermeleriyle bağlı dezinformasiya yerde, düzdür mü? Baxın indi telegraf.com saytında görün məlumat necədir. Telegraf.com haber verir ki, bunu politolog Vüqat Mərizadə deyib. Ne deyib? Fələstin Azadı Təşkilatının mərhum lideri Yasir Ərəfatın ermənilərlə bağlı dedikleri ermənilər tərəfindən təhrif edilib. O tək ermənilər tərəfindən təhrif olunmur ki, bizim ermənilər də var içimizdə təhrif edirlər. Baxın, onun sözlərinə görə erməni mənbələri situasiyanı təhrif etməyi və hər şeyi özlərinə sərf edən şəkildə təqdim etməyi xoşlayırlar. Məsələnin tarixi 2000-ci ilə gedib çıxır. O zaman İsrail mənbələrinin Ərəfatın Yerusəlimin erməni məhəlləsinin İsrailin nəzarətində qalması ilə razılaşdığını yazması ilə başlayıb. Yəni, mətbuat yazıb ki, o vaxt Ərəfat razılaşıb ki, Yerusəlimin erməni məhəlləsi var orada. Erməni məhəlləsi qalsın İsrailin nəzarətində. Fələstinin Əl-Əyyam qəzetinin məlumatına görə Ərəfat bu təklifi qəti şəkildə rədd edərək deyib, Ermənin məhəlləsi bizə məxsusdur. Biz və ermənilər bir xalqıq. Necə ki, biz və talışlar, türkü biz, biz və talışlar, biz və tatlar, biz və ingloylar, biz və ləzgilər, avarlar, kürtlər, ruslar, ukraynalılar, Azərbaycanda yaşayanlar bir xalqıq. Eləcə də Fələstində yaşayan ərəblərlə də ermənilər bir xalqdırlar. Bunu baxın dostlar, kontekstdən çıxararaq, elə təqdim edirdilər ki, güya bu deyibdir ki, biz Ermənistanla qardaşıq. Baxın, Fələstin qəzeti onu da yazır ki, avqustun 25-də Fələstinin Yerusəlimdəki rəsmi nümayəndəsi ilə şəhərin erməni icmasının üzvləri arasında görüş keçirilib. Görüşdə ermənilər bəyan ediblər ki, onlar özlərini azad və demokratik Fələstində ərəblərlə şərik hesab edirlər. Söhbət yerli ermənilərin Fələstinlərin ortağı kimi çıxış etdiyi Ərəb-İsrail qarşıdurmasından gedir. Ərəfatın ən çox istifadə olunan ləqəbi Fələstin türküsü olub. O bu ləqəbi öz mövqeylərini möhkəmləndirmək üçün müxtəlif qrupların və güc mərkəzlərinin maraqları arasında manövr etmək bacarığına görə alıb. Sadə dillə desək, ehtiyacı olan da ermənilərə qardaş da deyirdi. Necə deyərlər? Bizdə bir söz var, deyir ki, çağa kesincə erməniyə qardaş da deyir. Həmin şeydir dostlar. Qardaş da deyirdi. Deməli, məncə, necə deyərlər, şəxsi heç də yoxdur. Yalnız biznes maraqları var. Erməni təbliğatı isə bunu Ərəfat ermənilərin qardaşıdır şəklində formalaşdıraraq, bu məhsulu İslam xüsusən də Ərəb dünyasında satmağa başladılar. Onun ən birinci alıcısı isə Azərbaycanın bəzi cahil nümayəndələri oldu. Dərhal başladılar ki, görürsünüz, Ərəfat deyib ermənilərin qardaşıq. İndi başa düşdünüz ki, Kamran Həsən nə deyin, qoy bir oxusun, öyrənsin bu şeyləri ki, bu Ərəfat ermənilər bizim qardaşımızdır, biz eyni xalqıq deyəndə nə demək istəyibdir? Hansı sütacıdır deyib? Bax, dostlar, buna deyirlər kontekstdən çıxarmaq. Yəni, deyilən bu söz hansı hadisənin bağlı deyilib? Hansı fonda deyilib? Hansı əlavə sözlərlə deyilib? Oradan atırsan kənara, çıxarsan kontekstdən əsas məzmun itir, təhrif olunur.